Həyatımız verdiyimiz qərarlar əsasında formalaşır. Hansı məktəbə gedəcəyimiz, hansı şəhərdə yaşayacağımız və ya hansı işi seçəcəyimiz kimi böyük seçimlərdən tutmuş, bugün nə yiyəcəyimizə qədər bütün qərarlar günümüzü, həftəmizi, ömrümüzü formalaşdırır. Həyatımızda ən böyük qərar kimi sevəcəyimiz, yola kimlə davam edəcəyimiz və ömrümüzü kiminlə keçirəcəyimizdir. Bu mövzuya duyğular da qarışdığı üçün qərar vermək xeyli çətinləşir, xüsusilə də bir qadın üçün. Qadın və kişi münasibətləri hər zaman çətin və qarışıq olub. Məsələ iki fərqli insanın bir həyatda yer almağıdır. Qadın üçün doğru insan dediyi şəxsi müəyyən etməkdən ötürü bir sıra səbəblər var. Çoxumuz bunları bilirik. Təkrarlamaq və bilmədiklərimizi öyrənməyimiz üçün bu video yaxşı seçimdir. Kişilər səhifəni bağlayıb çıxmasın. Onlar deyilənlərdən hansı xüsusiyyətləri özlərində görürsə, onu düzəltməyə çalışsınlar. 1. Özünə inamı olmayan kişilər. Siz çox sevdiyi üçün qısqanır, kişi qısqanar deyib özünüzə də bunu inandırırsınız. Çünki belə böyüdüldünüz. Ancaq bu belə deyil. Qarşınızdakı şəxs sizə inanmadığı və münasibətdə güvən olmadığı təqdirdə əlaqə heç zaman sağlam ola bilməz. Bilirik, sizə inanır, başqalarına yox. Bu da növbəti bəhanədir. 2. Vaxtınızı alan kişilər. Həyatda bir dəfə yaşayırıq və bu müddət başqasına görə yaşamağımız üçün qısadır. Əgər özünüzü tamamilə sizə həsr etmirsə, həyatdan eyni şeyləri gözləmirsinizsə, vaxt itirməyə dəyməz. 3. Özünüzü pis hiss etməyinizə səbəb olan kişilər. Hər nə qədər sizi sevdiyini desə də, daim sizi tənqid edən, bu mövzuda narahatlığınızı ciddi qəbul etməyən kişilərdən uzaq olun. Sizə kobud davranan, özünüzü pis hiss etdirən kişi ilə münasibətinizi düşünmədən bitirin. Xoşbəxt olmadığınız və özünüzü rahat hiss etmədiyiniz bir münasibət sadəcə bir ağır yükdür. Yol yaxın ikən geri dönməkdə fayda var. 4. Həyatın puldan ibarət olduğunu düşünən kişilər. Unutmayın, sizin də sevdiyiniz insanın dəyəri də sahib olduğunuz maddiyyatla ölçülmür. Həyatın mənası yalnız pulda görən insanlardan, xüsusilə də kişilərdən uzaq olun. Unutmayın, pulla çox şey ala bilərsiniz, amma həqiqi sevgini almaq mümkün deyil. Sizinlə sahibiniz kimi rəftar edən kişilər. Birinə aid olmaq, bir-birini tamamlamaq çox insana romantik görünsə də, siz insansınız və kimsə sizin sahibiniz deyil. Sizə bərabəri kimi davranan kişi ilə münasibət qurun. 6. Evlilik mövzusunda sizinlə həmfikir olmayan kişilər. Münasibətinizdə hər şey qaydasında ola bilər. Siz o böyük günü səbirsizliklə gözləyərkən, sevgiliniz bu fikirdən uzaqdırsa, nizamlı bir həyat düşüncəsinə hazır deyilsə və hələ də həyatında belə bir dəyişiklik etmək niyyəti yoxsa, onu məcbur etmək problemi həll etməyəcək. Əksinə, belə evlilik xəyallarınızı alt-üst edə bilər. Sizinlə eyni düşüncədə olan biri ilə daha xoşbəxt ola bilərsiniz. 7. Eqoist və paylaşmağı sevməyən kişi tipləri. Əgər sevdiyiniz adam sadəcə özünü düşünürsə, hər şeyi sizinlə bölüşmürsə, belə insanla xoşbəxt olmaq ehtimalınız çox aşağıdır. Paylaşmaq evliliyin təməlidir. 8. Günahını qəbul edə bilməyən kişilər. Demişdik, münasibətlər çətindir. Hər şeyin daima yaxşı olmayacağı əvvəldən məlumdur. Münasibətdə bir problem olan zaman, o problemi həll edə bilməyin ən sağlam yollarından biri xəta edən insanın bunu qəbul etməsidir. Haqsız olduğunu qəbul etməyən, həmişə başqa günahkar axtaran və xətalarını təkrarlayan adamlardan kənar olun.